Yoksa 15 bin diyor. Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. En birinci Allah Teala'ya çoklu şükürler olsun. Bize verdiği nimetlerine göre. Bu onları saysak kurtarmak olmaz. Ve en büyük nimet de doğru yolda olmak. İslam'ı düzgün başa düşmek, düzgün amel etmek. Bunlar hamısı Allah Teala'nın rahmetidir, merhametidir. Ve sonra sevgili kardeşler, Ramazan ayı bilirsiniz ki Kur'an ayıdır. Allah Teala Kur'an'da buyurur ki: "Şehru Ramazanellezî unzile fîhil Kur'an." Allah Teala Ramazan ayında Kur'an nazil etmiştir. Ve hakkı batıldan ayıran, doğru yolu gösteren, hidayet yolunu gösteren, şifa olan bu Kur'an-ı Kerim Allah tarafından bize böyük bir nimettir ve onu değerlendirmeliyiz. Həmişə nəinki Ramazanda, Ramazandan başqa vaxtlarda. Çünki Rasulullah sallallahu aleyhi ve sellem Kur'an'ı həmişə oxuyardı və hətta o kadar oxuyardı ki, yəni namazlarda uzun oxuyardı ki, ayaqlarından qan axardı, yəni partlayardı ayaq su dayanmaqdan və xüsusən də yəni o cür ibadət edib uzun Kur'an surələri oxuyan Rasulullah sallallahu aleyhi ve sellem Ramazanda daha çox aldırdı. Təsəvvür edin. Və ona görə də yəni Kur'an-ı Kərimi Ramazanda oxumaq daha fəzilətlidir. Daha yəni əməl etmək üçün, onu yəni təkrar etmək üçün, oxumaq üçün daha yəni münasib bir aydır ki, Ramazan ayında inşallah oxumaq lazımdır. Və bəzi ədəbləri var. Yəni Kur'an-ı Kərimin oxumağın ədəbləri var. Onları bilmək lazımdır. Və əlbəttə ki, ən birinci ixlaslı olmaq lazımdır. Hər bir şeydən qabaq insan qəlbini təmizləməlidir. Qəlbdən başlayır hər şey. Çünki Kur'an oxumaq elə belə oxuyub getməklə deyil. Məsələn, bugün görürsən ki, hafizlər, yəni Kur'anı əzbərdən bilənlər çoxdur. Ama hafizlərdən soruşsan ki, o Kur'anın içində nə yazılıb, heç nədən xəbəri yoxdur. Və onu oxuyanda iman qalxmalıdır. Amma görürsən ki, təsir eləmir. Çünki bilmir axı. Və o Kur'an Allah Subhanahu Taala'nın verdiyi biz müsəlmanlara böyük bir nemətdir. Və o Kur'an-ı Kerim pak bir kitabdır. Və Allahın kəlamıdır. Kur'an Allahın kəlamıdır. Və nə deyir? Allah Subhanahu Taala Kur'anı oxuyub Cəbrəil əleyhissalama, Cəbrəil əleyhissalam da Rasulullah sallallahu aleyhi ve selleme. Amma səs bizim özümüzün səsidir. Aydındır. Ancaq Kur'an Allahın kəlamıdır. Və ona görə də biz Kur'anı oxuyanda gələk birinci qəlbimizin təmizliyi. Yəni Allah üçün qəlbimizə təmiz təsir etməlidir. Və məsələn, bəzən olur ki, görürsən və yaxud dediyim kimi Kur'an-ı Kerim oxuyur, amma əməlləmir. Və yaxud da namaz qılır. Yəni bunları oxumaqla, yəni üstdən getməklə, içəridə olmasa, təsir eləməsə, namazdır, orucdur, Kur'an oxumaqdır, duadır və yaxud da zahiri əməllər, başqa əməllər, daxili əməllər, əgərlər onlar ixlaslı deyilsə, onlar silahlı bir əskər deyil, səni məcbur eləsin neysə. Sən Allah Teala seçim verir. Məsələn, sən namaz qılırsansa, günah da eləyirsənsə, deməli, sən o namazı qılanda ixlasla, qorxuyla, xuşuyla qılmamısan. Yəni bir də həmin namaz qıldım, namaz səni tutub saxlamır ki. Sən artıq ona dəyər verəndə, yəni Allah qarşısında ki, sən onu qıldın və Allah Teala'ya qul olmağı, yəni qul namaz nədir? Yəni Allah qarşısında baş əyirsən, səcdə edirsən, rükû edirsən. Yəni odur ki, Allah Teala ucadır, yenilməz qüdrət sahibidir. Sən möhtac qulsan. Bu o deməkdir. Və sən onu zaya çıxarmamalısan və çalışmalısan ki, yəni o qıldığın namaz yəni sənə savab gətirsin, xeyir gətirsin. Məsələn, haramlardan çəkinirsən. Nə üçün deyir? Allah Teala Quranda buyurur ki, namaz mundar çirkin işlərdən səni çəkindirir. Nə vaxt çəkindirir? Sən ona dəyər verəndə. Sən bəzən olur ki, namaz qılırsan, heç bilmirsən nə oxudun, fikrin başqa yerdə,
Çünki Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, kim namaz qılarsa, yəni xuşuyla qılmazsa, yəni tam fikri orada olmazsa, 9'da 1, 8'də 1 və 7'də 1 və axırda nədir? Qılır, ancaq ki, savab qazanmır. Yəni çox cüzi savab qazanır və yaxud da. Nəyə görə? Çünki o tələb olunan namaz deyil. Və namazı bu cür qılmaq və həm də ona qoruyub saxlamaq lazımdır ki, sənin qıldığın namaz zay olmasın. Sən çəkinməlisən və həmçinin Quran-ı Kərim. Və onu doğru düzgün oxumalısan, düzgün başa düşməlisən və əməl etməlisən. Və birinci nədir? İxlasdan başlayır, qəlbin təmizliyindən başlayır. Yəni ehtiram eləməlisən Quran-ı Kərimə və Rəbbinin kəlamıdır. Təsəvvür elə ki, Allah Teala sənə bunu müvəffəq eləyib. Yəni oxumağı, dərk eləməyi. Yəni bu böyük bir nemətdir. Çünki Allah Teala dünyanı istədiyinə də, sevdiyinə də verir, sevmədiyinə də verir. Amma imanı sevdiyinə verir. Yəni iman heç vaxt elə bilmək ki, nə pulla Allahsı bir şeydir. Və yaxud da məcburla, heç vaxt. İman Allah Teala'nın mərhəmətidir sənin üzərində. Və nəyə görə bizim sələflərimiz, keçmişdəkilərimiz, yəni qorxardılar, yaxşı əməl də çox eləyədilər, xeyr əməllər də eləyədilər. Quran oxumaq, onlara baxsan, elələr olub ki, indi gələcəkdir, bir gecədə Quranı xətm ediblər. Təsəvvür edirsiniz. Nə qədər orada, onun bir zərrə qədər də onun başqa yerdə fikir olmayıb ki, tam o cür yəni, bağlanıb Qurana. Ki, orada rahat onu xətm edib. Bu da Allah tərəfindən verilən bir bərəkətdir. Ona görə də çalışmaq lazımdır ki, Quran-ı Kərimi yəni, ixlasla, qəlbinin təmizliyi ilə oxuyasan və əməl edəsən. Həmçinin daxili təmizlənmə və sonra zahiri. Deməli, dəstəmaz almalısan, qüsüldür birinci, təmizləməlisən, boynunda qüsul varsa, onu qüsul almalısan və sonra dəstəmaz almalısan. Quranı əlbəttə ki, Quran kitabı məzmununda dəstəmazda olmalısan, müstəhəbdir, yaxşıdır və cənabət qüsündən təmiz olmalısan oxuyanda. Və bunlar nədir? Birincidir. Və bunlardan sonra qiblə tərəfi çevrilmək daha yaxşıdır. Yəni ki, heç müstəhəbdir Quran oxuyanda. Ümumiyyətlə, hər bir iş görəndə, təkcə məsələn, hamama gedəndə, yoluna gedəndə, onlar xaric, məsələn, daha yaxşıdır ki, əlbəttə Quran oxuyanda, dua eləyəndə, heyvan kəsəndə, qibləyə tərəf çevirəsən, məsələn, dünyasını dəyişən adam bilirsiniz ki, qiblə tərəfə çevirirlər. Yəni, müstəhəbdir bu da. Yəni, hər bir xeyr işdə, hər bir işdə, yəni, müsəlmanın hansısa bir işində qiblə tərəfə yönəlməsi daha yaxşıdır. Dedik ki, o bir işlərdən başqa, onlar xaric. Və nədir? Qiblə tərəfə çevrilmək nədir? Müstəhəbdir. Və sonra yəni, misvak işlətmək. Yaxşı olar ki, ağzından təmiz olsun, təmiz iyi gəlsin. Və təmizlənmək bilirsiniz ki, daha yaxşıdır. Ümumiyyətlə, müsəlman həmişə təmiz olmalıdır və xüsusən də nədir? Misvak işlətmək və yaxud da indi fırçalar var da, macunlarla təmizlənmək də olar. Amma misvak bilirsiniz ki, daha xeyirlidir, daha salamətdir. Və təmizliyidir deyir, həm də Rəbbin razılığıdır. Və ona görə də Quran oxumamışdan qabaq, nədir? Misvakdan istifadə etmək daha yaxşıdır. Və sonra tələmtələsi oxuma Quranı. Quranı aram-aram oxu, tələsmə. Məsələn, mən mütləq şəkildə 10 vərəq oxumalıyam və yaxud da bir cüz oxumalıyam. Yəni, düzdür, qarşıma məqsəd olmuşsansa, onu oxu. Ola bilər, adam var ki, bacarır, bir cüz oxuyur, 2 cüz oxuyur, 3 cüz oxuyur, məsələn, bir sadə. Adam da var ki, oxuya bilmir. Amma çalış ki, sənin məqsədin o vərəqləri çevirib getmək olmasın. Yəni, sənə orada fayda götürəsən. İndi əlhəmdülillah, şükür Allaha, tərcümələr də var. Məsələn, şükür Allaha, müstəqil olmuşuq. İndi rahat şəkildə Quranı öyrənə bilirsən, soruşa bilirsən, var bilənlərimiz də və artır və artsın da, Allah artırsın. Yəni az oxusan da, az öyrənsən də, onun mənasını dərk elə. Yəni Quran-ı Kərimi Ramazanda xətm etmək müstəhəbdir, yəni vacib deyil ki, mütləq şəkildə. Bəzən olur, dirəşir ki, mən Quranı oxumalıyam, xətm eləməliyəm. Və bir də görürsən ki, təcvidi yaxşı bilmir, səhvlərlə oxuyur, onları öyrənmək daha yaxşıdır, xətm elə. Xətm eləyə bilirsənsə müstəhəbdir, yaxşıdır.
10 gündən bir 3 dəfə eləyə bilərsən, ya bir dəfə eləyə bilərsən. Və yaxud da ki, hər gecə bacarırsansa, o cür oxuya bilirsənsə o yəni xətm elə. Amma ən az 3 gündən tez Quranı xətm eləmək olmaz. Yəni 3 gün. Mollamilər bilmirəm 1-2 saat içində nə tər xətm edirlər yat yerində həmən. Onlar oxuya bilməyən adamlar, onlar qəribədir heç. Yəni Quranı 3 gündən nədir? Tez oxumaq, yəni bəyənilmir. O, yəni büyük alimlər, bayaq dedim, onlar təkrar üçün, məsələn, fayda da götürürlər, o bir gecədə oxuyub fayda da götürürlər. Və yəni 10 günə, yəni bir aya, yəni oxumaq olar. Mühüm nədir? Quranı xətm eləməyə tələsmə. Sən çalış, ondan fayda götürəsən. Yəni ondan təsirlənəsən. Quran qəlbinin içində sənə təsir etsin. Və tələsmək olmaz, yəni yavaş-yavaş oxu. Yəni hərflər tam çıxsın məxrəcdən, hərəkələr yerində və əlbəttə ki, sonra xuşu lazımdır. O qeyd elədi. Qəlbin yəni titrəməlidir. Allahın ayətləri onlara oxuyanda qəlbləri titrəyər imanla. Yəni oxuyursan, gedirsən, heç nə başa düşmür, heç başa düşmək də istəmir və yaxud da oxudum, özünə təsəlli verir. Düzdür. Quran oxumaq savabdır, hər bir hərfinə 10 savab var. Düzdür, sən savab qazanırsan, ancaq nədir? Əsas məqsəd Quranda sən onu başa düşəsən, dərk edəsən. Ondan sən imanı qalxmalıdır. Və həmçinin dediyimiz kimi dua etmək. Məsələn, Rasulullah sallallahu aleyhi ve sellem Quran oxuyanda, əzab ayəsi gələndə Allaha sığınırdı. Yəni fikirləşərdi, əzab ayəsi gələndə. Bağışlanma ayəsi gələndə Allahdan bağışlanma istəyərdi. Məsələn, oxuyursan, görürsən, Allah Teala ruzu verdi, elm verdi, və yaxud təqva verdi və s. və s. Belə şeylər çıxır insanın qabağına və sən o vaxtı nədir? Dua edirsən, Allahdan istəyirsən ki, Allah sənə bağışlasın, Allah Teala sənə cənnət versin, Allah Teala sənə xeyir versin və s. Əzabdan Allaha sığınırsan, cənnətdən danışanda da cənnət istəyirsən və bu cür nədir? Davam edirsən və həmçinin Quranı öyrənmək və yaxud dedik ki, məsələn, təcvidi bilmirsənsə, oxuya bilmirsənsə, şükür Allaha, əvvəlki o komünizm dövrü kimi deyil ki, yəni bütün məscidləri xaraba qoymuşlar, dağıtmışlar, dinimizi əlimizdən almışlar, kitablarımızı əlimizdən almışlar. İndi şükür Allaha, şükür Allaha. Yəni insanlar özləri çalışmalıdır. Bu, yəni olmamasının səbəbi insanların özündən də asılıdır. Yəni Allah Subhanahu taala bu dünyada iki yol qoyub insanlara. Sən hansı istəyirsən onu götür. Sənə də seçim verib, ağıl verib. Ya cənnətə gedən yolu, yəni düz, təmiz yolu getməlisən, ya cəhənnəmə gedən yolu seçməlisən. Yalanla dolu, yəni günahlarla dolu. Yəni burada üçüncü yol yoxdur, 2 dənə yol var. Və ona görə də sən də çalışmalısan, nədir? Bu xeyir yolu tutasan və onu gedəsən və Qurandan faydalanasan. Və həmçinin öyrənmək də lazımdır. Dediyimiz kimi və öyrətmək. Bilmirsənsə, onu öyrənməlisən və öyrətməlisən. Məsələn, kim bilmirsə, bilənlər var, orada otursun, öyrətsin, şükür Allah. Dedim ki, indi çox rahatdır, Allaha həmd olsun. Dərslər var, qardaşlar var, yəni bilənlər var Quran-ı Kərimi, əvvəlki kimi deyil. Əvvəl bunlar yox idi, indi şükür Allaha, Allahın nemətidir. Allah Teala müstəqilliyimizi daim etsin, əbədi etsin. Allah bizi qorusun düşmənlərdən, fitnədən, fitnə əhlindən. Və Quran ayı yəni, təlimdir, öyrənmək üçün Quran-ı Kərimi, öyrənmə ayıdır. Rasulullah sallallahu aleyhi ve sellem, Cəbrail aleyhissalam gələrdi, onunla oxuyardılar bir yerdə. Deməli, Quranı neyərdi? Xətm edərdilər Ramazan ayında. Və sən də, Peyğəmbər sallallahu aleyhi ve sellem kimdən öyrənirdi? Cəbrail aleyhissalamdan. Və sən də bilənlərdən öyrən. Və onsuz da bu Qurana qarşı vuruşanlar çoxdur. Yəni bu Quran qiyamət günü, yəni Allah Teala bu Quranı aradan qaldıracaq. Quran olmayacaq. İnsanlar ona dəyər verməyəndə Allah Teala qiyamət günü yəni ola bilməz ki, orada Quran olsun, orada Quranı bilənlər olsun, ona əməlləyənlər olsun və Allah Teala o dəhşətli günü onlara göstərsin. Və Allah Teala'dan bu Allahın kəlamıdır, Allah'tan gəlir və Allah'a da qayıdacaqdır. Yəni qiyamət günü Quran olmayacaqdır. Yəni Quranla gedənlər olmayacaq, Quran oxumaq olmayacaqdır. Yəni Quran Allah Subhanahu taala
qaldıracaqdı insanlardan. Yəni ona görə biz çalışmalıyıq ki, Quranı bacardıqca hörmət eləyək, ehtiram eləyək ki, nə qədər Quran var, deməli xeyir də var inşallah. Allah Taala'nın bu ümmətə hələ mərhəməti var. Və ona görə də biz də nədir? Öyrənməliyik, öyrətməliyik övladlarımıza, dostlarımıza, qardaşlarımıza kim öyrənmək istəyirsə, tənbəllik eləməsin, öyrətsin, əziyyət çəksin. Və həmçinin oxuyanda bilirsiniz ki, Əuzu billahi minəşşeytanirracim demək lazımdır. Şeytanın şərrinə Allaha sığınmaq. Bu ayət deyil, bunu Quranı oxuyanda deyirsən. Quran-ı Kərimi oxuyanda deyirsən, başlayanda, amma hər dəfə də təkrar eləməyə ehtiyac olur. Məsələn, hər namazda bilirsiniz ki, hər rükətdə Fatihə surəsini oxuyuruq. Hər dəfə də Əuzu billahi minəşşeytanirracim deyilməlidir, hər rükətdə. Birinci rükət, ikinci rükət, yox. Bir dənə deyirsən, bəziləri var deyir, bəli, deməli sən və ən düzü sahih odur ki, bir dəfə deyirsən, çünki Quran oxuyanda. Və həmçinin bəzi surələr var ki, bir dənə surə var daha doğrusu, Tövbə surəsində Bismillahirrahmanirrahimlə başlamır. Qalan bütün surələr Bismillahirrahmanirrahimlə başlayır. O da ayət deyil. Yəni hər surənin başında gəlir və onu deyərək başlamalısan. Və Allaha sığınmaq lazımdır. Yəni Quranı başlayanda فَإِذَا قَرَأْتَ الْقُرْآنَ فَاسْتَعِذْ بِاللّٰهِ مِنَ الشَّيْطَانِ الرَّجِيمِ Quranı oxumağa başlayanda deyir, Allaha sığın, daşlanmış şeytanın şərrindən Allaha sığın. Və həmçinin Quran-ı Kərimi gözəl səslə oxumaq. Yəni gözəl səslə, yəni gözəl səs odur ki, gözəl oxumaq ən birinci bütün hərfləri olduğu kimi demək və hərəkələri olduğu kimi doğru, düzgün oxumaq və gözəl səslə. Amma bəzən olur ki, görürsən ki, uzadır, çoxlu, həddindən artıq. Buna icazə verilmir. Həddi keçmək olmaz. Gözəl oxuyanda bəziləri görürsən ki, həddən artıq deyir. Bəzən hətta olur ki, o qədər uzadır ki, surə harada oxuyursa, yadında da qalmır surə. Hansı kəlmə deyildi. Yəni çoxlu o qədər uzatmaq olmaz, amma gözəl şəkildə oxumaq lazımdır və Rasulullah sallallahu aleyhi və səlləm nə edirdi? Quranı ən gözəl oxuyan o idi. Çünki Rasulullah sallallahu aleyhi və səlləm Cəbrayıl əleyhissalamdan eşitmişdi, Cəbrayıl əleyhissalam da Allah Taala'dan eşitmişdi. Və ona görə də çalışmaq lazımdır ki, Quranı gözəl səslə, düzgün, doğru, bütün hərfləri yerinə yetirməklə oxumaq lazımdır. Və həmçinin Quran oxuyanda, məsciddə və yaxud da hardasa başqasına məşət etməməlisən. Yəni, görürsən, sən Quran oxuyanda biri namaz qılır və yaxud da o da Quran oxuyur, sən də bərk səsini oxuma. Əgər orada görürsən ki, kimədirsə məşət edirsən, oxuma. Yəni, özün üçün oxu. Və ola bilər ki, hamısı yüksək səslə oxuyur, heç kimə məşətçılıq eləmir. Onda eləyə bilərsən, oxuya bilərsən, amma belə məsələlərdə nədir? Diqqətli olmaq lazımdır ki, başqalarına məşət eləməyəsən. Və əlbəttə ki, Quranın səsini oxumaq daha yaxşıdır. Və həmçinin görsən ki, Quran-ı Kərimdə nəsə çətinlik çəkirsən, soruşmaq lazımdır. Və yaxud da məsələn, Quran oxuyanda kimsə salam verirsə, sən Quran oxuyursansa kəsmə. Əgər orada başqaları varsa, salamı alırsa kifayət eləyir. Yəni, sənin Quranı kəsib almağa ehtiyac yoxdur. Ona görə də başqasından Quran oxumağı da tələb edə bilərsən. Yəni, deyə bilərsən ki, sən Quran oxu, mən qulaq asım. Çünki Rasulullah sallallahu aleyhi və səlləm dedi ki, oxu, İbn Məsud radiyallahu anhuya, dedi ki, oxu, mən qulaq asım. Dedi, ya Rasulullah, sənə nazil olan Quranı mən oxuyum. Dedi, mən başqasından eşitəndə xoşum gəlir. Yəni, həm də o cür olmalısan. Ola bilər, məsələn, maşınla gedirsən, qoyursan, magnetofonda qulaq açırsan və yaxud da telefonda cihazlar çoxalıbdır. Yəni, ona və yaxud da kimsə yaxşı, gözəl səslə oxuya bilirsə, oxu, qulaq asın. Yəni, bunu tələb eləmək olar. Həm Ramazan ayında da, məsələn, oturub qulaq asmaq olar, kim yaxşı səsi varsa, məsələn, oxusun, iman qalxsın. Və belə başqa şeylər də var, inşallah, indi bu qədər bəsdir. Yəni, bu Ramazanda faydalanmaq üçün olan bəzi faydalar idi. Quran-ı Kərim, əsas odur ki, Qurana ehtiram eləyək, Qurana hörmət eləyək və Qurana əməl eləyək. Öləndən sonra o sənə heç bir fayda verməyəcəkdir, əgər sən ona əməl eləməmsənsə. Bunu necə bənzədirlər, gözəl bir bənzətmə var. Deyir, həkim sənə dərmanın adını yazır, resept yazır. Sən ona heç birini əməl eləmirsən, içmirsən və öləndən sonra resepti gətirib sənin yanına qoymağın heç bir faydası yoxdur.
yəni o sənə heç bir fayda verməyəcəkdir. Çünki sən ona əməl eləməmsən. Və yaxud da yol hərəkəti qaydaları. Yəni öyrənməmisənsə, maşın səni vurandan sonra sən o yol hərəkəti qaydalarını təhlükələr öyrətsələr də xeyri yoxdur sənə. Ona görə də yəni bunlar misal üçün dedim, deyirlər. Ona görə ehtiyatlı olmaq lazımdır. Bu məsələlərdən yəni qiyamət günü Allah qarşısında cavab verəcəksən və Allah Teala qarşısında da riyanı olması təhlükəlidir. 3 qism insan var ki, cəhənnəm odu onlarla qızışacaq. Onlardan birisi də yəni Quranı oxuyub əməl eləməyəndir. Riyakarcasına oxuyandır və ona riyakarlıq edib. Ona görə də çalışmaq lazım ki, ixlaslı olmaq və Allah Teala bizi Quran əhlinə eləsin. Allah Teala bizi eşidib bilənlərdən, əməl edənlərdən eləsin. Allah bizim günahlarımızı bağışlasın. Allah Teala bizi Ramazana sağ-salamat çatdırsın. Və Allah Teala xalqımıza kömək olsun, ülkəmizi qorusun. Allah Teala xalqımıza, qovm əqrəbəmizə, cəmaatımıza hidayət versin, doğru yola yönətsin. Allah müsəlmanlara kömək olsun. Allah əsgərlərimizi, hərbiçilərimizi qorusun. Qazilərimizi qorusun. Allah Teala şəhidlərimizə rəhmət eləsin. Allah Teala ölkəmizi daim xeyr içərisində, əmin-amanlıq içərisində etsin. Allah ölkəmizi qorusun, düşmənlərimizi məhv eləsin. Allah ölkə başımızı qorusun, onu haqq üzərində etsin, haqqın cəsisi etsin, sağlamlıq versin, güc versin, bütün işlərində həmişə uğurlar versin. Allah Teala ölkəmizin əmin-amanlığını qoruyan, gecə-gündüz əziyyət çəkən qardaşlarımızı qorusun. Allah Teala bizə səbir versin, güc versin. Allah Teala bizi bağışlasın. Bizim bilə-bilə etdiyimiz, bilməyib etdiyimiz günahlarımızı bağışlasın. Subhanakallahumma və bihamdik. Nəşhədən la ilahə illə əntə nəstəğfiruka və nətubu iləyik.